bacılar qardaş üçün sən axtarırama gəldi. Dedi, oğlu rozqı verib axtarmaz. Əlinin ürək ağrıdan həyatı. Günlərlə ac və susuz yaşayır. Mehbarənin xəbəri Türkiyədən gəldi. Onlar Türkiyədə işləyirlər. Deyilənlər doğrudur mu? Qaranlıqdır bizə, biz axı bilmirik. Burada səbəb ayrı şeydir. Mehbarənin dörd qızı hardadır? Günlərdə kimdir, sən yoxsun? Ananın evindən didərgin saldığı Nilüfər. Paltarlarımı yığışdırıb evimizi tərk elədim. Nilüfərin alt-üst olan həyatı hər kəsi göz yaşına boğacaq. Həyata qarşı bu mübarizədən çox yorulmuşam. Nilüfərin anası niyə xoşqədəm Hidayət qızına zəng etdi? Oğlunun ayaqları tutulan ana səni axtarırama üz tutdu. Həkimlər deyir ki, bunun corabın geyinə bilmir. Həkimlər Ramiqi sağalda biləcəkmi? Mən də normal insan kimi yaşamaq istəyirəm. Az sonra sən axtarıram da. Mən sonsuz yollara verdim qəlbimi. Sən axtarırama gəldi. Dedi, oğlu rozqı verib axtarmaz. Əlinin ürək ağrıdan həyatı. Günlərlə ac və susuz yaşayır. Mehbarənin xəbəri Türkiyədən gəldi. Onlar Türkiyədə işləyirlər. Deyilənlər doğrudur mu? Qaranlıqdır bizə, biz axı bilmirik. Burada səbəb ayrı şeydir. Mehbarənin dörd qızı hardadır? Günlərdə kimdir, sən yoxsun? Ananın evindən didərgin saldığı Nilüfər. Paltarlarımı yığışdırıb evimizi tərk elədim. Nilüfərin alt-üst olan həyatı hər kəsi göz yaşına boğacaq. Həyata qarşı bu mübarizədən çox yorulmuşam. Nilüfərin anası niyə xoşqədəm Hidayət qızına zəng etdi? Oğlunun ayaqları tutulan ana səni axtarırama üz tutdu. Həkimlər deyir ki, bunun corabın geyinə bilmir. Həkimlər Ramiqi sağalda biləcəkmi? Mən də normal insan kimi yaşamaq istəyirəm. Az sonra sən axtarıram da. Salam, xoş gördük əziz tamaşaçılar. Necəsiniz? Ay, bugün... Bugün nə çoxsunuz siz? Bacara bilməyəcəyəm sizlə. Xoş gördük hər kəsi. Bizi izləyən milyonlarla tamaşaçımızı Xəzər televiziyasından, Sən Axtarıram proqramından salamlayırıq. Xoş gördük sizi. Sizi də salamlayıram. Mən sevirəm də bizim doktorumuzu. Medera Hospitalının dəyərli terapevti, kardiologu. Nə yaxşı ki, buradasınız bugün. Mən istəyirəm verilişə başlayam Mehparə ilə bağlı. Bacısı Dürdanə xanım buradadır mı Şahin? Dörd il əvvəl dörd qızı ilə birlikdə yoxa çıxan bir qadın axtarılır Mehparə xanım. Dünən o qədər maraqlı anlar yaşandı ki, bu studiyada bir nəfər xanım, o xanım ki, uzun illər Mehparəni tanıyıb, Mehparə ilə birlikdə işləyib, o xanım zəng etdi, bizim üçün də yeni olan həqiqətləri açdı. Şahin, o hissəni istəyirəm biz dinləyək. Mehparə xanımla bağlı adının anonim olmasını istəyir. Sözümüzə sadiq qalaraq həmən xanımın adını açıqlamıram və həmən xanım xəttədir. Xoş gördük sizi. Xoş gördük. Salam. Siz Mehparə xanımı tanıyırsınız? Bəli, bəli, tanıyıram. O mənlə işə gedib, işləyib, yoldaş olub. Çox yaxşı insandır. Amma onlar dövdürümündən qabaq birdən-birə buradan yoxa çıxdılar. Aha. Sonra onlar... Xəzər xəbərdə 2-20-dən qabaq öz qardaşı xəbər verib axtarışa bilmiş. Doğrudur. Aha. Hə, axtarışa verdi, ta bilmirəm, tapdılar, tapmadılar. Bəs keçdi üstündən, hardasa bir il kimi, yarım il kimi olardı. Sonra onun oğlu gəldi evlərinə.
O məhəllədə onların o evlərində ev əşyalarından satırdı. Həmən onda ondan soruşdular ki, Fəqandan, sən anın bacıların tapıldı, tapılmadı. Dedi ki, tapılıb, anamı bacımı tapmışıq. Onlar Türkiyədə işləyirlər, özümüz də, mən də atamdan Bakıda işləyirəm. Sizdən xahiş edirəm. Onlar, o gəlin, heç bir pis gəlin olmayıb. O, öz ailəsi var, o dürdana bacısı indi ondan sonra ağlayır orada. Onlar təsəvvür elə gələn ki, ona kömək olmayıblar, dəstək olmayıblar, bacılar, qardaşlar. Onlar elə çətinliklə yaşayıblar. Siz o dürdana xanıma sual verirsiniz, o nə verirsiniz, o deyir ki, mən bilmirəm, düz deyir. Onlar ailəlikdə mehriman olmayıblar, gediş-gəlişləri olmayıb. Onlar bacılığa, onlar o valla bizi ilə çölə gedirdi. Elə günü olurdu ki, 3 günlərlə, 4 günlərlə çörək gətirmirdi. Biz ona çörək verirdi, yiyirdi. O elə gəlin olub. O qədər işlərdə işləyib o, ailəsini saxlayıb. Ərə özü pis olub, amma o özü çox yaxşı. Qızlar da var idi, böyük idi. Bu qızlar niyə işləyib? Qızları da var idi, 4 dənə qızı var idi. Amma qızları da, valla, mən yalan babal götürə bilmərəm heç vaxt. Qızları da pis qız olmayıb. Xoşqədəm xanım, mən bu verilişə baxıram, buram pərəsikarıyam sizi. O qədər istəyirəm ki, mən istəmədim siz çətinlikdə. Onu ərin, oğlun, tapın. Aydındır. Çox təşəkkür edirəm, minnətdaram sizə. Əgər bu xanımın dediklərinə inansa, Türkiyədə 4 qızı ilə birlikdə harada işlədiyini ər bilir. Dünən bu fakt bizim studiyamızda açıldı, eləmi Dürdanə xanım? Neynədiniz? Yəni, açıq-açığına dedilər ki, Fərhad da, oğlu da bilir ki, Türkiyədə harada çalışır. Çünki onun oğlu deyibdi. Getmək, axtarmaq, tapmaq, qohumu var, əqrabası var. Heç birinə də söz demirlər. Bilirsiniz, mən nə istəyirəm? Şahin, Fərhadın şəkli ekrana gəlsin. Biz mehparə ilə yanaşı Fərhadı da axtarmağa başlayaq. Niyə? Çünki Fərhad heç bir halda bizimlə... Belə deyək, üz-üzə gəlmək istəmir, o atlı olubdur, biz də piyada, onun arxasınca qaçırıq. Harada yaxalayacam, yaxalayacam. İndi baxaq da, görək, harada yaxalayacaq. Bax, bu, deməli, şəkildə gördüyünüz şəxs Mehparənin həyat yoldaşıdır. Fərhadı tanıyanlardan, bilənlərdən xahiş edirəm ki, bizim qaynar xəttimizə zəng etsinlər, çünki bizim üçün çox vacibdir, düzdür. Böyük əksəriyyət Mehparə xanımı Azərbaycanda gördüyünü deyir, müxtəlif yerlərdə, amma əgər biz əvvəlki axtarışlarımıza baxsaq, elə konkret Məryəmlə bağlı axtarışa xatırlasaq, Məryəmlə də bağlı biz Gəncəyə də getdik, Azərbaycanın Xaçmaza mənim özüm gecə saat 12-də getdim, Xudata da getdim və ən sonda Məryəm harada tapıldı? Türkiyədə həbs olunmuş halda. Ona görə, yəni artıq müxtəlifdir fikirlər. Bir çoxları Türkiyədə, daha doğrusu xanımı tanıyan, mehparəni tanıyan onun Türkiyədə olduğunu deyir. Amma gələn zənglərin 90%-i mehparənin Azərbaycanda olduğunu və hətta onları, onu gördüklərini iddia edənlər də var. O cümlədən mənim özüm də, yəni mən bəlkə də bizim studiyamızda olmuş, bəlkə də necə, amma mənim özüm də bu qadını xatırlayıram. Onun üçün amma indi bizə Fərhad lazımdır. Fərhadı tanıyanlardan, bilənlərdən xahiş edirik ki, bu adam gizlənir, bunu tapmaq qeyri-mümkündür bizim üçün. Mümkündürsə bizə kömək edin, biz Fərhadla əlaqə saxlamaq istəyirik. Bəlkə elə Dürdanə xanım demiş, həqiqətən də onun başına nəsə bir iş gətiribdir. Bəlkə də yalandan fikirləri dəyişdirmək üçün və ya başqa yerə yönləndirmək üçün özü bilərəkdən şayələr yayıbdır ki, o Türkiyədədir. Biz nə bilirik, bizə zəng eləyənlər Fərhadın yaxınlarıdır, öyrətdiyi insanlardır və ya yox. Yəni, bir çox belə də şübhələr var burada. O şübhələrə son qoymaqda siz də bizə yardım edin. Fərhadı tanıyanlar, bilənlər bizimlə əlaqə saxlasınlar. Bu arada qeyd edeyim ki, yaxın gələn həftə bizdə Litvadan gələn qonaqlar olacaqdır. Qeyd edeyim ki, Litvanın Səni Axtarıram kimi bir proqramı var. Onlar da axtarışla məşğuldular. Onların deməli, komandası bizə qonaq gələcəkdilər. Onun üçün də xahiş edirəm, Litvada öz yaxınlarını axtaranlar bizə elə bax bu dəqiqədən müraciət etsinlər, qeydiyyatdan keçsinlər ki, biz onların görüşünü təşkil edəcəyik. Bu belə.
En önemli bir haberi de aldım dünen. Dünen Kaliningrad'da mahkeme olubdu. Bu son mahkemeydi əziz tamaşaçılar. Üç uşağın mahkemesi. Uşaqlar özleri atasını mahkemeye verib. Atadan canlarını kurtarmak için. Məhkəmənin birinci hissəsi bitmişdi uşaqların xeyrinə idi. İkinci, son qərar veriləcəkdi. Nələr oldu? O üç uşağın taleyi ilə bağlı hansı, deməli, xəbərlər var? Sizə qonaqların təqdimatından sonra çatdıracağım. Amma bu arada o məhkəmə üçün Kaliningrada gedən uşaqların nənəsi Sahibə xanımın da bağlanmasını istəyirəm Şahin. Ona görə hazır olaq. Bugünkü verişimizin qonaqlarını təqdim etmək istəyirəm. Loğman Abdullayev, hüquq müdafiəçisi, vəkil. Azərbaycan Uşaqlar Birliyinin sədri Kemalə Ağazadə. Bir də anonsa tez çıxaq, mən burada Şahin. Ayarları tutulan ana, səni axtarırama üz tutdu. Həkimlər deyir ki, bunun corabın geyinə bilmir. Həkimlər Ramiqi sağalda biləcəkmi? Mən də normal insan kimi yaşamaq istəyirəm. Az sonra sən axtarıram da. Və bizim tibbi ekspertimiz, tibb üzrə fəlsəfə doktoru Bəxtiyar Hüseynov. Narınç Psixologiya Mərkəzin psixologu Aydan Nəsirova. O cümlədən bizim çox sevdiyimiz Medeira Hospitalının çox gözəl, dəyərli, peşəkar bir həkimi, kardiyologu, terapevti Qədir Həsənov. Xoş gəlmişsiniz. Gözəl insan, buradan gedən xəstələri yaxşı qəbul etdiyiniz üçün, onlara ürəyinizi, zamanınızı ayırdığınız üçün ən önəmli ürəkdir. O gün gedərkən gördüm. Mən əsəbləşirəm, çox insanlar mənə sual verəndə, qapısının önündə bəlkə bir 15-20 nəfər dayanıbdır, növbədir. Çıxdı, mən də kənarda gözləyirəm, uşaqlar bizdə xəstə olduğuna görə, bilirsiniz ki, bizdə əkizlər neçə gündür istiliyi var. Mən də xəstəxanadayam həmən vaxtı, səhər-səhərdir, çox əsəb, insan çox olanda, çox dinləyəndə birdən-birə gərgin olursan da, negativ, insanlar ağlayır, kimsə kömək istəyir. Amma Qədir müəllim, siz o qədər gülər üzlə, hətta biri qışqıra-qışqıradan, Qədir müəllim, əsəbləşməyin, narahat olmayın, gəl gidək otağa sizə bir çay təklif edeyim. Dedim, ay Qədir müəllim, mən də əsəbiyyəm, mən də apar otağa bir çay içim. Sizə təşəkkür edirəm. Siz həqiqətən peşəkar bir həkimsiniz, gözəl insansınız bununla yanaşı və nə yaxşı da mənim atamın həkimisiniz. Siz mənim atama həyat bəxş eləmişsiniz. Ona görə minnətdaram sizə, təşəkkür edirəm. Belə, bugün bu arada qeyd edeyim ki, Cahit Şahbazov da bir az sonra bizim studiyamızda olacaqdı, bizim dəyərli həkimimiz. Bugün görək kimləri buradan əməliyyata göndərəcəyik. Ona görə də mən bizim bir nömrəli göz doktorumuz Cahit Şahbazovu gözləyirəm studiyada. Siz də bilirəm, bugün gələnlər də çoxdur onun üçün. Və mən istəyirəm biz qayda Kaliningrad məsələsinə. Bilirsiniz ki, Aydın öz uşaqlarını orada mən belə deyərəm ki, əsarət altında saxlayır. Uşaqlar nənə ilə danışa bilmir, uşaqlar heç kimsə ilə əlaqə qura bilmir, onları belə deyək də bir əsarət altında saxlayır. Bunu mən də getdim, orada sübut olundu. Uşaqlar məsələn bu dəqiqə nənə ilə heç bir əlaqə saxlaya bilmir. Nə ilə əlaqə saxlayacaq? Əllərində heç bir əlaqə telefonu yox. Bilmirlər də, kişiyə imkan vermir belə çıxan. Bəli, imkan vermir, bəli, bəli. İmkan vermir və uşaqlar atanı polisə müraciət etmişdi, iş məhkəməyə gedibdi və ilk məhkəmə uşaqların xeyrinə bitmişdi. İkinci məhkəmə dünən olmalı idi və ikinci məhkəmə dünən artıq uşaqların xeyrinə bitməli idi. Bitməli idi. Bu arada qeyd edeyim ki, bizim qızımız Mədinə də mənə səs göndəribdi. Çünki bir çoxları demişdilər ki, biz uşaqlarla maraqlanırıq, Xoşqədəm xanımın heç də dediyi kimi deyil, uşaqlar bibini istəyir, atanı istəyir. Yəni, mən də get görürsünüz də müsahibələri bir-bir sizə həmişə izlədirəm. Hətta gedib uşaqlarla da maraqlanacaq.
uşaqları görək, uşaqlar nə deyir? Yəni, mənim üçün də çox maraqlı idi ki, görəsən İlham müəllim və ya bir digərləri, o açıqlama verənlər gedibmi, getməyibmi? Ona görə qızlar mənə səs göndəribdi. Biraz sonra o səsi də sizin diqqətinizə çatdıracaq. Amma ilk öncə, dünən Kaliningradda olan və o məhkəmə üçün yollarda qalan gözü yaşlı, dərtli, yaralı, imkanı olmaya, əlindəki, nə bilim, qolundakı, boynundakı qızılını satıb yol pulu düzəldib. Kaliningrada gedən o nənə ki var, o nənə xəttədir. Xoş gördük, sahibə xanım. Xoş gördük, xoş gədən xanım. Qazanınız alın. Mən burada... Sahibə xanım, öncə sizə belə bir sual vermək istəyirəm. Nəvələrinizlə, sahibə xanım, mənə məhkəmədən öncə bu sözləri deyin. Nəvələrlə əlaqəniz varmı? Yəni, danışırsınızmı? Zəng eləyirlərmi hər gün sizə? Yox, vermir, qoymur, icazə vermir, xoş qədəm xanım. İcazə vermir ki, mən nəvə ilə danışam. İcazə vermir. Aha. O sizə yazdığı... Xanım, mənə deyin görüm, dünən getdiniz məhkəməyə. Məhkəmədə nələr oldu? Hə, məhkəmədə getdik, oturduq, vəkillə getdim mən. O da vəkillə, vəkil də elə bilir, məni oxşuyurdu, valla. Gətirmişdi oraya. Qarayağız arvadı idi. Yox, onsuz bu dedi, dedi, burada mənim hüquqi işlərimi ermənilər görür, müsahibəsində deyibdi. Yəni, dammıyıbdı ki, aydın. Deyir, inqa ilə ona görə yaxınam ki, o deyir, vaxtı ilə işləyibdi onlarla. Və ona görə də, yəni, burada qeyri-adi bir heç nə yoxdur, yəni, aydın özü mənə etiraf elədi ki, mən ermənilərlə işimi görürəm, yəni, bu aydın etiraf eləmişdi. Aha, getdiniz, reklamlar var, hə, sahibə xanım, xayiş edirəm, ayrılmayın xəttdən, məhkəmə ilə bağlı fikirləriniz maraqlıdır mənim üçün, hələ isə reklamlara ayrılıq, əsəmaşaşlar kanalı dəyişməyin, diqqətiniz Xəzərdə olsun. Mehbarənin xəbəri Türkiyədən gəldi. Onlar Türkiyədə işləyirlər. Deyilənlər doğrudur mu? Qanandıqdır bizə, axı bilmiyor. Burada səbəb ayrı şeydir. Mehbarənin 4 qızı hardadır? Günündə kimdir, sən az sonra sən axtarıram da. Mehparə və 4 qızı axtarılır. Şəkil ekrana gəlsin. Mehparə və 4 qızı 4 il əvvəl müəmmalı şəkildə yoxa çıxıbdı. Bacısı Dürdanə xanım studiyamızda da əziz tamaşaçılar. Və biz hal-hazırda həm də Mehparənin həyat yoldaşı Fərhadı axtarırıq. Fərhadı tanıyanlar, bilənlər, qaynar xəttimizə zəng edin və Mehparəni gördüm deyənlər. Zəng edin. Dürdanə xanıma kömək edək. Evli olublar. Bəli, evli olublar. Rəsmi evli olublar. Bəli, Fəqan, yəni Fərhadın, Mehparə xanımın oğlu atanın yanındadır. 4 qızı da Mehparə xanımı alıb yanına və müəmmalı şəkildə yoxa çıxır. Yəqin ki, həyatlarını yenidən qurublar, mən belə düşünürəm. Siz inanırsınız ki, onlar Türkiyədədir. Xanım dedi ki, iş yoldaşı dedi ki, onlar Türkiyədədir artıq. Çox güman ki, onlar bəli, ölkəni tərk edib gedib həyatlarını yenidən qurublar. Yəni, insan bir müddət var da, o müddət bilirsiniz, insan bezəndə, yorulanda, bir çıxış yolu axtaranda yəqin ki, düşünür ki, baş götürüm gedim, nələrsə dəyişir. Doğru. Doğru, üzr istəyirəm, mən sizə söz verəcəm. İndi sahibə xanım xəttədir, biz Kaliningrad məsələsi bitməyibdir hələ, təkrar bu məsələyə dönəcəyik. Kaliningradda 3 uşağın taleyi dünən həll olunmalıydı. Məhkəmə oldu və məhkəmədə iştirak edən nənə sahibə xanım xəttədir. Sahibə xanım. Bəli. Suallarıma indi cavab istəyirəm konkret. Deməli, getdiniz məhkəməyə və öz vəkilinizlə getdiniz, yoxsa tək getdiniz? Yox, öz vəkilimizlə, vəkilinə. Yenə də həmən vəkil idi, o uşaqları uşaq evindən çıxaran vəkil. Yox, bu ayrı vəkil idi. Bu ayrısı idi. Əminsiniz ki, o Aydının yanında Aydın özü mənə etiraf eləmişdi ki, mən bunlar işi çox yaxşı bilir. İnqa hər kəsinə əlaqəsi var, mənə vəkilləri, həmən o erməni qadın tapır, nə və s. və ilaxır. Əminsiniz ki, o qadın, sizin yanınızda gedəndə bilmirəm, qadındır və ya kişi, amma o vəkil... Yox, kişi idi. Kişi idi. Bizimki kişi idi, onunki qadındır. Hə. Bəli. Nəsə, danışın, getdiniz. Sahibə xanım. Bəli, bəli. Deyirəm, getdiniz, məhkəmədə nə oldu? Hə, getdik, məhkəmədə oturduq.
Xoşqədəm xanım, uşaqları sudiya dedi ki, uşaqlar hanı? Niyə gətirmişsən uşaqları? Hə, o da yalandan dedi, mən psixoloq aparmışam, nəyə aparmışam, şeylədi. Sonra gətirdi, sudiya bir dənə kağız verdi. Nə kağız idi, bilmədim onu. Verdi, o da belə tulladı, dedi, buna lazımdır. Sonra da istədi ki, danışa, 2015-ci ildə nə olub, nə olub, dedi, lazımdır, dayaq. Hı-hı. Bu lazımdır, uşaqlar hanı? Hə, uşaqlar da gətirmir. Uşaqları gətirməməyini nə ilə əsaslandırdı? Yəni sizin yanınızda... Ay sahibə xanım, ay sahibə xanım. Kağız nə idi mən bilmədim, nə idi mən bilmədim. Axı, vəkil sizin yanınızda nə gəzir onda? Bu vəkil nə baxmadı? Uşaqlar iddiasıdır, bu gəlməyə bilər. Bu gəlməsə polisinə təmin olunmalıdır. Bunlar uşaqlar iddia verib. Əgər biz atanı versəydik, desəydik uşaqların da rəyini nəzərə alın. O başqa, iddiası uşaqlar. Bir saniyə, ay sahibə xanım, sizin nəvələriniz polisə müraciət edib, düzdürmü? Bəli. Onların iddiası əsasında məhkəmə gedir, düzdürmü? Bəli, bəli. Yəni, iddiaçı uşaqlardır. Əgər uşaqlar o məhkəməyə getmirsə, sizin vəkiliniz orada səsini qaldırmalıydı ki, hanı bu uşaqlar? İddiaçı tərəf hanı? Axı, aydın cavab deyək tərəfdir. Hə, onu qaldırmadı, yox, onu deməz, vəkil deməz. Siz niyə demədiniz? Sizin vəkil niyə demədi? Ay sahibə xanım, siz, mən anlaya bilmirəm. Yəni, vəkil deyə bilmədi, deyirsiniz, vəkil demədi. Onda vəkil deyil ki. Hə, də vəkil kirmikcə durdu, dedi, uşaqlar gəlməyib, biz nə deməliyik? Deyirəm, bənə tər ki, o da dedi ki, gərək, dedi, perovoçik ola. Rus dilindən, Azərbaycan dilindən. Onda Aydın dedi, daim oğlu eşikdədir, gəlsin, babuşqanın perovod eləsin. O da dedi, yox, qohum olmaz, qıraq adam lazımdır, perovodçik lazımdır. Baxın, siz bu dünya baxır bizə. Məhkəmə açılan kimin, hakim məruzə eləyir, deyir, kiminlə vəsadəti var, vəkil deyir, mənim vəsadətim var. Uşaqlar iddiası olsa da, cavab deyin himayəsindədir, az yaşlıdır, xayiş edin, onları da stafqa eləyin məhkəməyə. Vəssalam. Mütəxəssisinə, polisinə, məhkəmə nəzarətçisinə. Uşaq yoxsa nəyə baxırıq onda? Elə onun linası gəlir, bunun linqası danışıb gedirlər. Aydın məsələdir ki, orada əlbəttə öz yerlərinə onların iş birlikləri qarşı tərəfə də öz adamlarını veriblər. Özlərinin də yanında öz adamları var və ortada da əziyyət çəkən uşaqlardır. Məncə, Xoşqədəm xanım, burada mütəxəssis getməlidir. Mütəxəssisdən də başqa yüzlərlə bizim Kaliningradda namuslu, qeyrətli, imkanlı... Rusiyada. İmumi Rusiyada, önəmli deyil o Kaliningrad. Orada 3 dənə Azəri qızının namusu isməti həll olur, nə də bir... Mən inanmıram orada bir adam tapılmıyor. Erməni, təsəvvür edir. Vəkillər varsa özləri qoşulsun, vəkil yoxsa buradan özərə hamısının qarşısında baş əyirəm, onlar bizim fəxrimizdir. 30 min, 50 minə bir müğənnə parlı, olan 2 mini yoxdur, bir qısaslı adam tapsın orada. Doğrudan da elədir. Yəni, Azərbaycanda elə doğru dediniz, 30-40 minə müğənnə aparırlar. Bir dənə vəkil tutun, qoyun bu uşaqların. Elə onunla bağlı müraciət edir, Xoşqədəm xanım. Bəli, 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 müraciət... Məsələ artıq prinsipləşib, milliləşib. 3 dənə Azərbaycanlı qızının məhv olmasından söhbət gedir. 3 şahın və 2 Azərbaycanlı qızın. Kiminsə orada yataq dəstin qaytarmaq deyərdim, heç baş qoşmayın, özü bilər. Hətta orada mülk məsələsi belə olsa, buraxsınlar o məsələnin başını sadəcə bu uşaqların ölkəyə gətirilmək. Yəni, əslində, erməni ilə, o erməni qadınla Aydının məqsədi o mülk üstündədir. Onlar uşaq istəmir. Onlar bilirlər ki, uşaqlar orada geçsə, ev kimin də Aydın müəllim, uşaqların. Əlbəttə ki. Ona görə bunlar bu işi uzatmağa və məqsədli şəkildə uzatmağa. Ancaq çox təəssüf ki, sahibə xanımın yanında gedən vəkilin ya qeyri-profesionaldır, yəni qeyri-profesionallıqdır. Sadəcə can yandırmır. Ya da ki, bilərəkdən, çünki arxada ola bilsin ki, belə deyək, prinsipial qüvvələr var, mən söyləmişdim, bəlkə də o evi Aydın söz veribdi ki, ona dəstək verən insanlarla satacam, böləcəm, fermam var, qoyunum var, inəyim var, sizin fermanızla sahibliyə eləyəcəm, qoyunlarınıza, quzularınıza baxacam. Çünki ona dəstək verən insanlar da var orada. İşi təxirə salıblar da, o zaman belə çıxır. Yanvar ayının 18-inə qədər məhkəmə, baxın ha, Loğman müəllim, siz vəkilsiniz, siz proseslərə çıxırsınız. Bu gün buradan çıxıb, sorğu verəcəm həmin məhkəməyə ki, təxirə almanın səbəbi nədir, xayiş edirəm, rəsmən bizə bildirin.
Xoşqədəm xanım. Əsas olmalıdır. Bəli. Yanvar ayından bəri. İddiaçılar gələ bilməyibmi? Ya qayyumluğun rəyi tələb olardı. Noyabr ayının bugün neçəsidir? Baxın, dünən olub məhkəmə. 23-ü olub məhkəmə. 23-ü təsəvvür eləyin məhkəmə olub da. 22-23-ü. 2 aya yaxın müddət. 2 aya yaxın müddətdə. Uşaq hüquqları qorunan bir dövlətdə. Uşaq hüquqlarını anında belə deyək, uşaqların belə bir problemi varsa, anında polisi, nə bilim, uşaq təşkilatlarının getdiyi bir ölkədə nə oldu ki, yanvar ayının 18-inə qədər məhkəmə təxirə salıb? Olardı bir şərtinə. Məhkəmə iddianın təmini tədbiri müvəqqəti qərar sıxadı, uşaqları qoyardı o pansiyonata, sonra araşdırardı. Heç olmaz o vaxta qədər. Bəli, deməli, burada məqsəd var, qərəz var. Sahibə xanım, nəsə demək istəyirsiniz, buyurun. Dedim, müraciət eləyək bütün, mən buradan Azərbaycan xalqına, Polad Bülbüloğluna, ekspertimiz Loğman müəllimə, bütün analara, babalara, nənələrə, hamı bilir ki, nənə, ana nə deməkdir. Mən o qədər əhdiyyət çəkirəm, hamı olsun Allah, elə zulm olmaz, valla. Gedirəm o, deyil, yalandan deyir ki, zad lazımdır. Perovod, dedim, mən vəkil tutmuşam. Vəkil mənim, cavabım, mənim əvəzindən danışmadı. Hər şeyi də vəkil bilir. Danışsın, danışmadı. Kirmizcə durdu. Nənəmə vermişsə, heç olmasa məni uşaq evinə qoyun. Bu nə böyük tələbdir ki, bunu məhkəmə yerinə yetirmək. Heç olmasa, müvəqqəti də olsa, burada gəlib nənələrinin yanında məhkəmənin qərarına qədər müvəqqəti etibar nənələrinin yanında qalmasın. Uşaqlar uşaq evini deyir, atam istəmirəm. Yox, mühafizə orderi verilməli uşaqlara, əgər o cürə təfki varsa onlara. Uşaqlar, məsələn, nənə ilə danışa bilmir. Uşaqlar gizlin şəkildə mənə səs göndəribdilər. Mən açıqlamıram haradan gəlib o səs. Mən xəbər göndərmişəm uşaqlara ki, daha doğrusu, dünənləri sahibə xanım xəttəsiz siz? Buradayım, buradayım. Uşaqlar sizlə danışıb, məhkəmədən sonra nə deyiblər sizə? Bunu mənə deyin. Məhkəmədən sonra bizə dedilər ki, güyə uşaqlar, məktəb direktori zat qoymayıb uşaqların gəlməyinə. Qoymayıblar ki, güdüblər. Gedib dəbəsi tavşırıb, deyib, bizi qoymadılar işəyə çıxaq. Qaçıb gəlmək istəyirdik biz ora. Təşkil olunmuş, təşkil olunmuş. Qızların yanına gəlib atan məhkəmədən sonra uşaqlara nə deyibdi? O haqda da məlumatınız var, deyin. Hə, oradan gələndən sonra da deyirdi ki, nənənizi tutacaqlar. Məhkəmə bizim xeyrimiz oldu, nənənizin əleyhin oldu. Nənənizi ucə tuturlar, türməyə basırlar. Bizim zərər yoxdur. Uşaqlar bizə aradan mazən gələrdi ki, belə-belə deyirlər, deyirəm yalandır, denən heç nə olmayacaq. Mən niyə tuturlar, mən nə cinayət eləmişəm ki, məni tutalar. 16 yaş. 10 yaşdan yuxarıdır uşaqları, yəni dön. Mən özür istəyirəm, bax sizin aparıcılıq, texnikaza, heç kim irad tutanmaz, özlə mən bu sahədə sıfır. Amma hər şeyi demirsiniz ki, pisdə. Tələbin biri odur ki, bibimin oğlu zorla məni verirlər, oğlanı da salıblar evə. 2 ay kimin taleyinə qoyuruq biz uşaqlar orada. Nə baş verəcək? Biz hansı zorakılığın hansı formasını burada görmək istəyirik? Hansından danışaq? Psixolojidən, emosionaldan, fizikidən, cinsəl zorakılıqdan? Hansından danışaq burada? Yəni, belə çıxır ki, uşaqların taliyə sadəcə indi siz... Hər an təhlükə qarşıdır. Hər an təhlükədədir. Loğman müəllim, ona görə elə o məhkəməyə biz sorğunu göndərməliyik, düz deyirsiniz. Ümumiyyətlə, qanunvericiliyinə, Xoşqədəm xanım, sizin verilişə hamı baxır. Məhkəmələr arası yazışmanın proseduru var. Bizim Ədliyyə Nazirliyinin əlaqə ilə xalq, amma öz nüfuzumdan istifadə edib, tələbə dostlarımdan, orada işləyən hakimlərdən, o, yəni qeyri-rəsmi də olsa alıb sizə verərəm ki, orada nə baş verir? Bu nə deməkdir? Bu artıq bütün dünyadan, İzraildən, Almaniyadan zəhvir olar ki, uşaqlar nə oldu? Nə cavab verək? Orada bu gecə bir şey baş versə, sizin 3 dəfə 700 milyon xərclərinin nəticəsi nə oldu? Nə cavab verəcəklər? Yox, bu işin arxasında duran aydına dəstək verir. Mən demişəm, əgər o uşaqlara birinə bir şey olarsa, birinin burnu qanıyarsa, aydına dəstək verən,
yalandır, o uşaqlar əzab əziyyət çəkmir deyən insanlarla bağlı mən məhkəməyə müraciət eləyəcəyəm. Mən məhkəməyə, əlimdə çünki faktlar da var onların deməsi ilə bağlı, mən xoş gedən məhkəməyə müraciət edəcəm o uşaqlara bir şey olarsa. Nigara bir şey olarsa, çünki Nigar psixoloji cəhətdən artıq yoxdur. Mən bunu deyirəm, onlar da bilsinlər. Mən söz verirəm milyonlarla tamaşaçının qarşısında. Həqiqətən o uşaqlardan birinə bir şey olarsa, Aydına dəstək verən, bu işdə o uşaqların bu vəziyyətə gəlib keçməsində əli olan, baxın, gör nə deyir, deyir, məktəbdə bizi güddü müəllimlər ki, birdən biz qaçıb gələrik ora. Bizi buraxmadılar. Bir məktəb direktorunun məqsədi nədir ki səni? Bəli, məktəb direktoru özü bunu təşkil eləməlidir. Məktəb özü təşkil eləməlidir ki, uşaqlar bu gərginlikdən qurtarsın. Bəli, sonra orada uşaqlar iddiaçıdırlar. İddiaçını məhkəmə gətirtməlidir. Cavabdeh tərəf yox. Məktəbdə də müəllim durmağı uşağın yanında qəyyum. Bəli, yəni qanunlar budur. Düzdür, mənim bu praktika yoxdur, amma mən özüm də hüququ bitirmiş bir insanam. Bakı Dövlət Üniversitinin hüquq fakültəsini bitirmişəm. Ancaq mən məhkəmələrə getmirəm. Məhkəmələrə gedən Loğman müəllimdir, buradadır. O da mənim dediyimlə razıdır ki, cavabdeh tərəfin yanında iddiaçı tərəf qalır. Sizcə o cavabdeh tərəf iddiaçını öz başına gətirərmi? Uşaqların yanında pedaqoq olmalıdır. Məhkəmə prosesində ümumiyyətlə hər hansı bir istintak halı baş verdikdə mütləq o uşaqların yanında pedaqoq olmalıdır. Bunu belə təmin eləmirlər. Hətta pedaqoqlar dəstək verirlər ki, uşaqlar getməsin. Çünki, bəli, baxın, qızlara mən xəbər göndərdim ki, deyirlər ki, sizlə maraqlanırlar, sizlə maraqlanıb açıqlamalar verirlər ki, narahat olmayın, elə bir problem yoxdur, xoş gedəm öz başından deyir, nə bilim, bəzilərinin də təbirincə desək, şov yaradır, qızların da mənə göndərdiyi səs var. Necə, nətər, onu artıq sizə deməyəcəm, amma dinləyək onu. Qoy tamaşaçılar da bilsin ki, qızlar nələr deyib. Salam, xoş gedəm, xanım, sizə heç kim gəlməyirsiniz. Sizə sınırlıqlar heç kimsə gəlmişsə, yalanlar deyir. Biz hər kapıqlayıq, gözləyir ki, o vaxt sizi qurtaracaqmış. Yəni, heç kimsə gəlməyib, heç kəs maraqlanmayıb və sadəcə oturub bu yazıq uşaqlar, üç uşaq gözləyir ki, nə vaxt qurtaracaq bu əsarətdən. Vəssalam. Onun üçün, Loğman müəllim, o sorğunu verək biz, siz doğru deyirsiniz. Olduqca. Yəni, mən də müraciət edirəm Azərbaycanın Rusiyada çox qeyrətli, namuslu, müxtəlif şəhərlərdə oğulları, imkanlı oğullar yaşayırlar. Biraz da vətən həsrəti onlarda bu işləri daha itiləşdirir. Bugün bir erməni qadın prinsipə düşüb, Aydınla birlikdə bu uşaqların həyatını məhv eləmək istəyir. O erməni qadın inanın ki, bəlkə də o uşaqların ölümünü istəyir. Çünki ermənidir sonuçda. Bilirsiniz, bizim minlərlə, yüzlərlə insanımızın öldürülməsində, nə bilim, Xocalı kimi faciəni bizə yaşadan bilir. Xocalıdan çox-çox qaba. Bu əsrlər boyu. Türkiyə səfirin özlərdir. Yəni, bir inqanın, mən sizə deyirəm, əziz tamaşaçılar, inqa heç vaxtı Mədinəni Nigarı düşünə bilməz. Çünki inqa Mədinənin və Nigarların neçə-neçə Mədinə və Nigarları Xocalıda öldürüb. Ona görə mən buradan müraciət edirəm. Azərbaycanın qeyrətli oğulları var Rusiyada. Düz dedi Loğman müəllim. Bir dənə daha güclü vəkil tutun. Bu yazıq qadın, imkansız qadın, kimsəsiz qadın, qızın itirən. Bu qadının o imkanları yoxdur. Bir dənə yaxşı vəkil tutub, tələb edib və o uşaqları ya qoyun uşaq evinə yerləşdirsinlər. Vəkildən də xahiş eləmək lazımdır ki, gündəlik sizə bu layihəyə məlumat versin. Gündəlik, nə oldu, necə oldu? Neysə, yəni məncə artıq ümid edək ki, hər şey yaxşı olacaq, amma ayın 18-inə qədər gəlin. Ümid edək ki, hər şey yaxşı olacaq. Loğman müəllimdə artıq... Əlavə tədbirlər görünmə. Bəli, Loğman müəllimdə artıq, deməli, sorğu göndərəcək doğru. Hətta məncə, Loğman müəllim, mən Kaliningrada getməyi düşünürəm. Uşaqlarla görüşü düşünürəm. Dedim mən, Rusiyada da hüquq mühafizə organlarına da müraciət etmişdim. Birlikdə gedək bəlkə, nə deyirsiniz? Birlikdə gedək ora. Bəli, və mən, inanın mənə ki, sizə vicdanımla bir qadınam düzdür, amma
Amma mən həmişə sözü verəndə kişi kimi söz verirəm, qadın kimi yox. Kişi kimi, mən sizə kişi kimi söz verirəm ki, o uşaqların üçündən birinə bir şey olarsa... Ancaq bu milyonların qabağında sizə kişi kimi söz verən üç dəfə təkrar elədiniz. Və mənə söz verirsiniz, ha. Dedi boş üstü. Çünki söz verirsiniz, kişi sözü başqa bir sözdür də. Ona görə mənim yaddaşımda və mənim düşüncəmdə kişi sözü kişi sözüdür. Onun üçün mən deyirəm ki, mən qadın kimi sizə demirəm, kişi kimi söz verirəm ki, o üç uşağın başına bir iş gələrsə, onda bu işin arxasında dayanan, bu və ya digər formada aydına dəstək verən hər bir insanla məni qarşısında görəcəkdir. Çünki onların üçü də Azərbaycanımızındır. Üçü də bizim balamızdır. Savadlı, ağıllı, tərbiyəli, təhsilli, vətənsevər. Onun üçün gəlin, inşallah kömək eləyənlər də olacaqdır bizə. Amma deməli, Loğman müəllimlə mən inşallah yaxın günlərdə Kaliningrada gedirik. Sadəcə biraz mən bu həftə gedəcəydim. Bu həftə uşaqlar biraz, məndə evdə uşaqların problemi olduğuna görə bu həftə gedə bilmədim. Amma yaxın həftələrdə artıq inşallah Kaliningradda görüşərik. Digər bir qardaşını axtaran bacı var idi burada. Buradadırmı? Gəlin. Nahidə xanım. Sonuncu dəfə qardaşını 1992-ci ildə görüb. 1992-ci ildən ailə qardaş deyə göz yaşları tökür. Qardaşdan sonra ata itirilib, ana dünyasını dəyişib. Amma o qardaşdan xəbər yox. Nədir qardaşınızın adı? Asif. Asif. Dəqiq Asifdir, hə? Dəqiq Asifdir. Bəlkə pasportda başqa olub adı? Yox, burada Asifdir, orada Alik deyirdilər Rusiyyatda. İzləyək sücreti Nahidə xanımın. Qeyd edim ki, mehpərə axtarılır, mehpərə və dörd qızı axtarılır, əziz tamaşaçılar. Diqqətlə baxın bu şəkilə, bu qadını Azərbaycanda gördükləri ilə bağlı yüzlərlə, mən deyəcəm, zəng gəlibdir neçə gündür. Amma dünən maraqlı bir fakt açıldı. Məlum oldu ki, mehpərə ilə çalışan qadına mehpərənin həyat yoldaşı Fərhadın yanında qalan oğlu Fəqan deyib ki, anam, bacım, dörd bacımla birlikdə Türkiyədədir. Biz indi Fərhadı axtarırıq. Bu Fərhadın şəklidir. Fərhadı görənlər, bilənlər, tanıyanlar bizimlə əlaqə saxlayın. Və təbii ki, Mehbari xanımdan xəbəri olanlar. Bacı Dürdanə burada studiyamızdadır. Yəni, mən belə başa düşürəm ki, onların axtarmaq imkanı, ixtiyarı o gücdə deyirlər. O gücləri yoxdur. Ona görə yardım edək bu bacıya. Ən azı... Nigarançılığa son qoyacaqdır. Siz səbəbin deyəndə Xoşqadan xanım, onları bəzən özür istəyirəm belə danlayanda bu işdən imtina eləmək deyil ki, yəni deyirsiniz başqaları bir ibrət götürsün, belə hadisələr baş verməsin. Onsuz da axırda axtarırsınız da tapırsınız. İradı da sağlam qabul eləmək lazımdır. Yəni, biz tənqidi sevmirik, biz iradı sevmirik. Ona görə hər zaman insanlar incik düşür ki, bunu mənə deməməli idi. Bəs əgər səbəblər araşdırılmırsa, o zaman buradan məlumatlandırma, marifləndirmə, insanların bir dəyər götürməyi necə olmalıdır? Doğru, doğru. Marifləndirmək üçün, məsələn, bəzən mən deyirəm, biz fərd üzərində müzakirə etmirik. Bizim üçün Dürdanə xanım da, Naidə xanım da, ikisi də bacıdır, ikisi də bacı qardaş axtarır. Bizə bu axtarışlara səbəb olan məqamlar maraqlıdır ki, gələcəkdə ailələr... Bu addımlar atılmasın. Bəli, bu addımlar atılmasın. Qeyd edeyim ki, mən demişdim ki, Cahid doktor gəlir birazdan. Mən istəyirəm ki, bir az sonra, yəni Cahid bəy gəlibsə mikrofonlar taxılsın, amma Mehpari xanım bir də şəkili gəlsin ekrana ki, tamaşaçılar bilsin. Mehpari xanım və dörd qızı axtarılır, əziz tamaşaçılar. Dörd il bundan öncə müəmmalı şəkildə yoxa çıxıbdılar. Dünən bir sirri açdı onun keçmiş iş yoldaşı. Fərhad bilir ki, Mehpərə Türkiyədədir və dörd qızı ilə birlikdə.
Mehpareni tanıyanlar bilenler, o cümleden Mehparenin yerini gizleden hayat yoldaşı Fərhadı tanıyanlar. Əlaqə nömrələrimizi görürsünüz, bizimle əlaqə saxlayın. Çünkü Fərhadı heç bir yerdə gördüm deyən olmayıb. Bəlkə o da Türkiye'ye çıxıb gedib. Olar ya, bəlkə o da Türkiye'ye çıxıb gedibdir. Çünkü ömür boyu bu kadın işleyip getirip saxlayıb Fərhadı. Yok, Fərhad getmez. Getmez. Fərhad getmez. Yəqin Fərhad yok, gözləməzdi. Burada poştla qəbul edir, yardım. Orada gözləməzdi. Yəqin yenə kimsə işləyir, gətirir, o da oturub dincəlir. Və mən qeyd eləyim ki, bugün tamaşaçılarımızın içərisində də burada mənə hamı yazır, müraciət edir, göz üçün gələn gözəl bir nənə var, düz bir ildir. Canım mənim. Otur görüm, otur. Otur görüm. Bu kastil ilə gəlmisən bura. Daha doğrusu çəliklə gəlmisən. Nə üçün gəlmişdin? Şikayətim gözümdür. Gözündə. Gözüm, bəli. Kataraktadır da, mirvar istəyir. Mirvar. Hə, bir gözüm mirvar idi. Ubursi də dünən baxıb gəldim. Gözünüz görmədiyinə görə yıxılmışsınız. Bəli, bəli. Ondan sonra çəlikdən istifadə edirsiniz. Bəli, sanıb, ameliyyat olunub. Bu son dövrlərdə yaranmışdı da sizdə bu mirvari. Valla bilmirdim mən heç. Bilmirdim. Bu gözüm yaxşı görürdü. Bunu hiç eləmirdim ki. İmkanınız da yox da ameliyyat edəmək. Yox, yox, imkanım yoxdur. İlk dəfə olsa dişimlə yarı dişdik. İmkanım yoxdur. Biri uşaq işləyirdi, o da xəstələnib. Evdədir bu dəqiqə. Bəs nə ilə dolanırsınız? Qəpik pensiya alırım. Cahit Şabbazov, bizim nömrə bir doktorumuz, gözəl insan, gözəl ailə başçısı, gözəl ata, gözəl dost və ən nəhayət gözəl qardaş. Mən onunla danışanda elə bilirəm ki, səmimi bir belə deyək də öz ailəmin bir üzvündən danışıram və mənim kimi yüzlərlə minlərlə tamaşaçılar da elə bilir. Bugün yenə də əməliyyatlarını yarımçıq qoydu sizlər üçün bizim studiyamıza gəldi. Gəlin alqışlarla dəvət edək Cahit Şabbazov. Mən də kitabla gəldi. Mən də istəyirdim kitabı. Özüm gətirəm sizə. Ay Allah, necə gözəl ki, münsiflərə gətirmişsiniz, ekspertlərə gətirmişsiniz daha doğrusu. Nə gözəl. Arıqlayın da, burada kök, arıqlayın. Ondan sonra, yenə arıqlayın. Özlər, inanın, mən oxudum, burada ən çox xoşuma gələn sizin, deməli, Cahit Şabbazovun yeni yazdığı bir kitabdır. Necə özü kilo veribdir, necə arıqlayıbdır, onun hamısını bizlərə. O xeyrxalqdır da, mərhəmətlidir. Bu, Cahit bəy paylaşmağı sevir. Ən önəmli də odur ki, paylaşmağı sevəsən. Yazmaya da bilərdi, çünki işi bəlli, görəvi bəlli. Sabahda, daha doğrusu ayın 5-də də çox böyük bir konferans olacaq. Sizi indidən təbrik edirəm. Qısaca deyim, vaxtınızda çox almayayım. Revmatizmal xəstəliklərdə göz əlamətləri. Quru göz əslində bir çox xəstəliklərin əlaməti ilkin gözdə olur. Və revmatizmal xəstəliklər, biz revmatizma bilirik, amma 500-ə yaxın bir xəstəlik var. Və bir çoxunun ilkin əlaməti gözdür. Tamamən təmənnasız 200 nəfərə yönəlik bir seminar olacaq. Mən və Nərgiz xanım revmatoloji xəstəliklər üzərinə danışacaq. Orada iştirak edən 200 insana bu kitabı da hədiyə edəcəyik. Hə, mənə hər kəs müraciət edir ki, bəs Cahit bəyin yazdığı kitabı haradan ala bilərik? Biz telefon nömrəsi verəcəyik bizim əməkdaşlarımız. Zəng eləyin. Çünki inandırım sizə ki, bircə dəfə öz də anında belə göstərim, heç bir dəqiqə də deməli. Deyim, artıq çəkidən əziyyət çəkəndə Cahit Şabbazovun kitabını alın. Həm ayın 5-də o konferansda verəcəklər. Ayın 5-də qeydiyyata düşün və ilk 200 insanı biz dəvət eləyəcəyik bu seminara. Azərbaycanda, Bakıda yerləşən möhtəşəm otellərdən birindədir. Biz məlumat verəcəyik. Bəli, adını çəkmirik, reklama gir. Görürsünüz, hər şeyi bilir də. Bilir də, bilir ki, kəsəc deyəcəm, Şahin. Burada ən çox xoşuma gələn nədir? Dondurma. İnanırsınız, ilk bununla maraqlandım və Səriyyə xanımdan istəyəcəm. Cahit bəy üçün də gözəl, dadlı yeməkləri hazırlayan Cahit Şabbazovun anası, bizim dəyərli anamız, gözəl insan Səriyyə xanım, döpürəm buradan. Cahit bəy, çox təşəkkür edirəm bu kitablara görə, çünki bu kitablar çox önəmlidir hər kəs üçün. Artıq çəkidən, xüsusilə də əziyyət çəkənlər üçün forma belə də özün... Amma mənim bir neçə əməkdaşım var ki, çox əziyyət çəkirlər, yəqin ki, xeyirli olacaq. Hə, verəcək. Öncə təşəkkür edirəm bu kitaba görə və bir nə ana var burada.
gözü görmədiyinə görə deməli yıxılıbdı və çox imkansızdılar. Ailədə bir nəfər işləyirdi, o da artıq xəstələnib işləmir. Mən istəyirəm ki, o xanıma biz kömək eləyək. Ondan əlavə bir nənə var burada. O nənəyə istəyirəm ki, kömək eləyək. Biz hətta mən o çəp gözlükdən əziyyət çəkən bizim uşaqlarımız da var. Onları da istəyirəm, amma utanıram sizə deməyə. Cahit bəy, artıq sizdə nə idi? Mirvari suyu. Mirvari suyu var. Buyurun, əlbəttə. Burada üzücü məqam odur ki, həqiqətən də imkanı çatmayan və az təminatlı, heç imkansız insanlar çox ikən, keçənlərdə bir xəstə gəldi, bir baba gəldi bizə əməliyyat tələb etməyə. Kömək üçün danışanda, niyə tək gəlmişsən, uşağın varmı? Bəli, 6 oğlum var, dedi. O insana biz necə əməliyyatı alaq? Biz sizə əməliyyatı ala bilmirik, dedi. Çünki heç imkanı olmayan insanlar çoxdur. O insan o qədər qırıcı sözlər gedib, dedi ki, təqribən bir 10 gün keçib. Xoş qədəmə zəng girirəm, deyirəm, lazım deyil. İnsan bəzən bezi... Yuxularıma girir bu insan. İndi də bunu mühakimə etmək mümkündür. 6 oğlum var. Yəni, mən edərəm, amma sırada o qədər çox xəstə var ki. Məsələn, burada bir xanım var, gör neçə aydır, bir ildə ümumiyyətlə gözləyir. Siz, gözünüzün biri görmürdü. Siz neçə sentyabr ayında əməliyyat olunmalı idi, amma oluna bilmir. Niyə? Çünki yaydan qalan əməliyyatlarımız var ki, Cahit bəy onu çatdırmalıdır. Yüzlərlə insan, hətta marta qədər növbəyə yazılanlar var sizə. Yəni, onun üçün xahiş edirik tamaşaçılardan ki... Burada vurğulamaq istədiyim odur ki, ətrafımızda kimsəsiz insanları gətirin. Yəni, öz ana-atanızı gətirməyin. Bəli, öz ata-ananızı yox, gözəl sözdür. İmkansızlara yardım edək. Bu oğlanın da nə idi problemin? Gözündə problem var. Cahit bəy, icazə... Buradakı hər kəsi gətirin, göndərin. Buradakı hər kəsin əməliyyat etməyə söz verəm. Çünki əminəm ki, həqiqətən də imkanı çatmayan insanlardır. Həqiqətən də bunlara biz yardım etmək borcumuzdur. Nə idi? Rus millətindən olan bir xanım. Onlar nə istəyirdi ki? Bilmirəm. Onlar da gözdürsə göndərərik. Oğlu ilə birlikdə oturublar. Bilmirəm. Amma onu hələ bilmirəm. Ancaq burada 5 nəfər gözündən olan şəxslər var. Çünki az-az göndərək 30 nəfərin əməliyyatını. Cahit bəy, sentyabrdan bu yana artıq siz 60-a yaxın insan əməliyyat eləmişsiniz. Çox insan. Aslində qeydiyyatını da aparmırıq. Hər həftə 4-5-5. Biz aparırıq. Niyə? Çünki bu bizə lazımdır. Aparırıq. Onun üçün də mən xahiş edirəm, Cahit bəy kimi doktorlarımızı, təmənnasız sizə xidmət edəcək doktorlarımızı incitməyək. Çünki imkansız insanlar üçün bu insanlar dəyərlidirlər, yardım edirlər. Heç bir, bax, o ananın heç kimsəsi yoxdur. Yardım edəcək. Bu boynumuzun borcudur, amma dediyim kimi. Mən xahiş etdim də görək nə olacaq. Buyurun, edəcəyik. Allahım sizdən razı olsun. Allahım sizi qorusun. Mən çox üzr istəyirəm. Xəzər xəbərə gedirik, sonradan danışarsınız. Mən çox təşəkkür edirəm, Cahit bəy. Minnətdaram sizə. Allah sizi və ailənizi, o iki gözəl gür balanızı qorusun. Nə yaxşı ki, bizimləsiniz. Alqışlarla yola saram, çünki əməliyyatı var və Xəzər xəbərə ayrılırıq. Şahin, Xəzər xəbərə ayrılaq. Ananın evindən didərgin saldığı Nilüfər. Paltarlarımı yığışdırıb evimizi tərk elədim. Nilüfərin alt-üst olan həyatı hər kəsi göz yaşına boğacaq. Həyata qarşı bu mübarizədən çox yorulmuşam. Nilüfərin anası niyə Xoşqədəm Hidayət qızına zəng etdi? Az sonra sən axtarıram da. Mehparə və dörd qızı şəkli ekrana gəlsin, əziz tamaşaçılar, axtarılır. Mehparə və dörd qızı. Eyni zamanda onun həyat yoldaşı Fərhad axtarılır. Nə idi Fərhadın soyadı? Əliyev Fərhad kim oğlu? Əliyev Fərhad Məhərrəm oğlu. Əliyev Fərhad Məhərrəm oğlu. Hansı rayonda, hansı kənddə yaşayırdılar? Salyan rayonunun özündə. Salyan rayonunun özündə yaşayırmış Dürdanə xanım dedi. Yəni Salyanda indi bizi izləyənlər var. Fərhadı tanıyanlar, bilənlər bizimlə əlaqə saxlasınlar. Olan şəkili budur da, başqa şəkili yoxdur. Yəni şəkildir, hiss olunur. Yoxdur, başqa bir şəkili yoxdur. Nəzərə alsınlar da, indi yəqin dəyişib xaricdir. Və mən dəyərli tamaşaçılarımıza təşəkkür edirəm. Söz verəcəyim sizə, ancaq istəyirəm ki, bizə Rusiyadan yazan, kömək istəyən gənc bir qadın. Nilüfər. Gənc bir qadın, kömək istəyən, başına olmazın faciələri gələn o qadının
süjetini təqdim edim. Sonra dönəcək və təbii ki, biləcəksiniz. Bugün bu ailəyə mənim xəbərim var. 92-ci ildən Azərbaycana gəlməyən, 99-cu ildə isə sonuncu dəfə ailəsi ilə əlaqə saxlayan Asiflə bağlı xəbərim var. Hələlik isə gəlin Nilufəri dinləyək, görək Nilufər sən axtarramdan hansı kömək istəyir. Qasımova Nilufər Vasif qızı, 23 yaşım var, Bakıda anadan olmuşam. Atam da, anam da milliyyətçi Azərbaycanlıdır. 2 yaşımda valideynlərim ayrılıblar. Anam məni özü ilə Surqut şəhərinə gətirib. Bir müddət sonra ikinci dəfə ailə qurub. Uzun illər o insanı doğma atam bilmişəm. Sonradan anam bildirdi ki, sənin atan tam başqa bir insandır və Azərbaycanda yaşayır. Atalığım doğma qızı kimi qayğıma qalırdı. Bu səbəbdən də atamın yoxluğunu hiss eləmirdim. 12 yaşım olanda təsadüfən anamın dəftərçəsindən Vasif adlı bir şəxsin nömrəsini tapdım. Zəng elədim. Məlum oldu ki, bu insan mənim doğma atamdır. Nəzakətli, mülayim danışığından sonra qərara gəldim ki, Azərbaycana gəlim və atamla görüşüm. Anamla bərabər Bakıya gəlib bir ay atamın yanında qaldım. Qaydandan sonra mənə qarşı münasibət tamamilə dəyişdi. Demək olar ki, mən heç kəslə yola gedə bilmirdim. O zamanlar 14 yaşım vardı. Günlərin birində paltarlarımı yığışdırıb evimizi tərk elədim. Bir aya yaxın qonşuluqda yaşayan rəfiqəmgildə qaldım. Anam bir dəfə də olsun məni görmək üçün ora gəlmədi. Belə başa düşdüm ki, mən bu şəhərdə heç kimə lazım deyiləm. Günlərin birində Azərbaycana gəlmək üçün qatara minib Dağıstana gəldim. Amma məni sərhəddən buraxmadılar. Geriyə qayıtmaq da istəmirdim. Məcbur olub bu şəhərdə qaldım. İnanırsınız, bugün nə qədər peşmanam. Səbəb nə olursa olsun, bu addımı atmamalıydım. Təsadüfən Tamara adlı bir xanımla tanış oldum. Mənə sahib çıxdı. Uzun illər onun evində yaşadım. Amma hər zaman ürəyimdə bir nigarançılıq var idi. Fikirləşirdim ki, yəqin anam məni axtarır. Tamara xaladan xahiş eləyirdim ki, polisdə işləyən tanışlarından öyrənib bilsin ki, görəsən məni axtarırlarmı? Yox cavabını alanda başa düşdüm ki, mən evdən gedən gün anam üçün ölmüşəm. O gündən bu şəhərin yad sakininə çevrildim. Əvvəllər anamın həsrətini Tamara xala unutdururdu. 2 il əvvəl o da dünyasını dəyişdi. İndi özgələrinin evində işləyirəm, təmizləyirəm, qabı yuyuram, uşağa baxıram. Bunun müqabilində isə bir qab isti yemək yiyirəm. Açığını deyim ki, həyata qarşı bu mübarizədən çox yorulmuşam. Evimizə dönmək, anamın yanına qayıtmaq istəyirəm. 9 il anamdan ayrı yaşadığım müddətdə bu həyat mənə çox şey öyrədib. İndi başa düşürəm ki, ana nəfəsini əvəz eləyəcək varlıq yoxdur. Bilmirəm, anam məni bağışlayacaqmı, yenidən məni qucaqlayıb boynuma sarılacaqmı. Amma çox istərdim ki, keçmişin səhvlərinin üzərindən bir xətt çəkib həyatımıza qaldığımız yerdən davam eləyək. Axı mən indi böyümüşəm, 14 yaşlı qız deyiləm. Bağışla məni ana, qayğısız xoşbəxt həyatımı, sənin əməyini, dəlsovunu qurban verən qızını bağışla. Bu dünyada mənim səndən, səninsə məndən başqa heç kimsən yoxdur. Mən sənin yanına dönmək istəyirəm ana. Bəs sən necə? Görəsən məni qəbul etmək istəyirsənmi? Yaşında Nilufər niyə o evi tərk etdi? O qədər faciəli və dəhşətlidir ki, Nilufər əslində burada mən o çəkilişi mən getməmişəm o çəkilişə. Bizim əməkdaşlarımız gedib. Amma yəni mən illərlə belə deyək, bu cür insanlarla çalışan birisi olduğuma görə deyə bilərəm ki, Nilufərin burada bir məqsədi var. O ana ilə qovuşmaq istəmir. Onun hesabları var. Bəli. O görəcək, ürək sözlərini deyəcək, əgər görmək istəyirsə. Ürək sözlərini deyəcək, qisasını alıb yenə gedəcək. O qalmayacaq onun yanında. 14 yaşında Nilufərin başına elə dəhşətli bir hadisə gəlir ki, o hadisənin təsiri altından evdən çıxır və özünü bir də Dağıstanda görür. Və bunun günahkarı o anaydı və bəli. Atalıq. Qisas. Ancaq qisasdır məqsəd.
Nilüfərin başına gələnlər təkcə ananı düşündürməməli idi. Eyni zamanda Nilüfərin doğma atası, Azərbaycanda yaşayan doğma atasını da düşündürməli idi. Baxın, Nilüfər indi həmən hadisənin üstündən illər keçibdi. 14 yaşından tanımadığı Dağıstanda bir qadının evinə sığınıbdı. Ata hardaydı? Nilüfərin anası Surqutda ikinci dəfə ərə gedən, yaşayan, heç demədi mi ki, mənim 14 yaşlı qızım hardadır? Demədi ki, o niyə mənim evimi tərk etdi? Nə baş verdi bu evdə? Bəs 14 yaşında qızla görüşəndən sonra ata bu qızla bir daha görüşmürsə və bu qızın o keçid yaş dövründə oya aldığı travmanı, tək ana günahkar deyil ki burada. Atanın da çox böyük günahı var. Ona görə hər ikisini efrimizdə görmək istəyərdim. Atanı da, ananı da. Ana Rusiyada yaşayır. Mənə Azərbaycanda o adam qalmadı ki, zəng etsin. Amma hər birinə bir söz dedim. Mən Nilüfərin anasını studiyamızda görmək istəyirəm. Mən istəyirəm, mənim suallarım var. Ana bu neçə illərdə qızını axtarmayıbdı. Səbəb nədir? Nədir səbəb? Nə öz ananı öz qızından uzaq sala bilərdi? Çox səbəblər var. Əlbəttə ki, ən böyük səbəb yəqin ki, atalıqdır. Yəqin ki, qızı suçluyurlar. Yəqin ki, ana da düşünür ki, mənim qızım hər şeydə günahkardır. Bayaq dediyimiz kimi də, hər kəsin bir özünün həqiqəti var, inandığı həqiqət var, formalaşdırdığı bir səbəb var. Siz mənimlə razısınızmı ki, Nilüfər ananı axtarmır? Əlbəttə, biz elə kadrlar gedəndə danışırdıq. Əlbəttə, o qızın bir məqsədi var. Siz səmimiyyət gördünüz mü o danışıq? Qətiyyən, yoxdur. O qız sınıb. O qız ancaq qisas almaqla yaşayır. Ona anası lazım deyil. Onun anası ilə hesabı var. Qədir müəllim, ay Qədir müəllim, sizin də məsləhətləriniz arada bir bizə lazımdır. Kəmalə xanımla mən bugün tək qalmışam deyəsən. Sizin üçün gələnlər var. Sizin üçün gələnlər var. Türkiyə, özür istəyirəm, Medeira Hospitalının nömrə 1 terapevt kardiyologu sizin qarşınızdadır, Qədir müəllim. Təşəkkür edirəm buradan göndərdiyiniz xəstələrə. Bildiyimiz kimi, Medeira Hospitalı həmişə siz göndərdiniz xəstələrə daimi xidmət edirik, təmənnasız. Özüm də həmişə siz göndərdiniz, həmişə birinci qəbul edirəm. İndi kimin ehtiyacı varsa da, burada var, sizin xəstəliklərlə bağlı gələnlər vardı. Mən biraz reklam arasında bəziləri ilə danışmışdım, qalxın ayağa. Qalxın ayağa, Qədir bəy sizi görsün. Sonra bu tərəfdə kimi idi o? Qalxın, qalxın. Sonra o xanım mı idi deyəsən? Bu, əyləşin, əyləşin, yaşlı insanlar var. Əyləşin. Bunlar hamısı sizin üçün gəlibdir. Buyur gəlsinlər, gələn həmişə səhər acqarına gəlsinlər. Və siz göndərsiniz. Bəli, bəli, mütləq bunlar... Çünki yoxlama acqarına olmalıdır bədə baxsaq sistemi. Qədir müəllim, öncə sizə təşəkkür edim ki, bizim göndərdiyimiz 12 xəstəni siz pulsuz qəbul etdiniz, onları müalicəyə götürdünüz, müalicələri davam edir, musiqini biraz azaldaq. Və mən düşünürəm ki, sizi tez-tez çağıracaq verilişimizə, çünki müraciətlər çoxdur. Ona görə də mən tamaşaçılara bildirmək istəyirəm ki, qida borusu xəstəlikləri, mədə xoralları, 12 barmaq bağırsaq xəstəlikləri, qastrit, qaraciyyər öt kisəsi xəstəlikləri, bronxit, ürəyinlə bağlı xəstəlikləri olanlar, revmatizm, migren, bax bu kimi xəstəlikləriniz varsa, qeydiyyatdan keçin. Qədir bəy studiyamızda olanda biz olan günlüm mən bir neçə gün öncə elan eləyəcəm ki, sizlər biləsiniz və çox istəyirəm ki, Qədir bəy, o insanlara da düzü bilirəm, biraz sizə çətin olacaqdır. Lalə xanım, Lalə xanım, xahiş edirəm, Qədir bəyə mani olmayasınız. Həmişə dayanmışıq xalqımızın qulluğunda, indi də onun kimi. Heç bir problem yoxdur. Kömək edin bu insanlara. Sabah, mən nə vaxt deyim, bax, indi buradakılar sizin yanınıza gəlsin. Hər günə 4-5 nəfər gələ bilər. Hər gün 4-5 nəfər gələ bilər. Sizin nömrələriniz var bizə, bizim əməkdaşlarımız
Qədir bəyin nömrələrini verirsiniz. Gedəcəklər Medera hospitalına. Mən təşəkkür edirəm. Bugün Mircəlal bəy olmalıydı bizim efirimizdə, amma Mircəlal bəy iki böyük əməliyyatı həyata keçirir. Bizim göndərdiyimiz bizim xəstələrimizin əməliyyatıdır. Ona görə Mircəlal bəy gələ bilmədi. Amma birinci gün Mircəlal bəy burada olacaqdı, xəbəriniz olsun ki, biləsiniz. Digər tamaşaçılarımızın nə problemləri var idi? Sizin probleminizi artıq Şəfiqə xanım həll eləyir, qalxın ayağa. Mübarizin də, yəni, mübariz. Sizin məsələlərinizi Şəfiqə xanım araşdırır. O məsələyə yenidən qayıdacaq, yəni, biləsiniz. Ola bilsin ki, vəkiliniz də elə Şəfiqə Nağıyev olacaqdı. Yəni, sizin bundan sonraki proseslərdə sizi təmsil edəcək Şəfiqə Nağıyeva olacaqdır. Digər problemləri olanlar? Nəyə gəlmişsiniz? Nə dedir Şahin? Yaxşı, mən görürəm ki, bugün problem sizdir bizim studiyamız. Bugün problem yoxdur. Heç kəs demədisə, deməli, heç birinin problemi yoxdur. Nə yaxşı, elə belə problemsiz insanlar... Problemlər var, utanırıq deməyə. Mehparənin şəkili gəlsin ekrana. Mehparənin şəkili gəlsin ekrana. Mehparə və 4 qız axtarılır. Diqqətlə baxın, əziz tamaşaçılar. Bəlkə də hər gün görüşürsünüz, tanıyırsınız, yanınızda işləyir. Bunlarla bağlı məlumatınız varsa qızların adını təkrar edək və mən əməkdaşlarımızdan xahiş edirəm ki, qızların adını yazsınlar mənim üçün. Demina, Sevda, Rəqibə, Ümidə, İradə. Bunların dördü də axtarılır. O cümlədən bu qızların yerinin və həyat yoldaşının yerini bilməkdə ittiham edilən, hətta onların başına nəsə gəlibsə onu da Fərhadın əli var deyən, bu Fərhad ki var, Fərhad Salyanda yaşayır. Adı, soyadı, atasının adını təkrar edək. Fərhad Məhərrəmoğlu, Əliyev Fərhad Məhərrəmoğlu Salyanda yaşayır. Fərhadı tanıyanlar bizdən gizlənir, biz onu tapa bilmirik. Amma Mehparənin və 4 qızınla bağlı bu məmmanın açılması üçün sizlər də bizə kömək edə bilərsiniz. Keçək Asif məsələsinə. Bu neçə ildə həqiqətən heç belə bir... Mənim nənəm demiş ki, xularınızı qarışdırmadınız mı ki, bəlkə bu kişinin başına bir iş gəlib, bəlkə bu qardaşın başına bir iş gəlib? 2-3 şəkili həmən olduğu yerə yoldaşım göndərib, elə bir adam əli ilə. Ondan sonra bir də xəbər olmub da. Şəkil gedib, şəkilin cavabı gəlmədi. Amma o yerə siz getmədi. Yox, heç kimsə getmədi. İmkanınız yox idi, yoxsa necə? İmkan yox idi, həm də ki, heç kim getmədi da. Çox adam dedi, axtarışa verin, verildi ora. Ora verildi, amma buradan yox. Buradan gedən olmadı. Buradan gedən olmadı. Sizdə bir yemək var ya, Axsuda. Buna keçid elədim. Onun adı nədir? Dəmbərmə, təbirtmə. Təbirtmə, təbirtmə, təbirtmə. Təbirtmə. Təbirtmə, onun mənası var. Nə yemək idi o, yəni? Xəngəldir də. Xəngəldir, hə? Xəngəl yemək idi. O yemək... Mən ilk dəfə eşitdim, o sizdə elə bir yemək var. Deyəcək tamaşaçı ki, niyə xoş gedəm oradan ora keçid elədi? Amma biləcəksiniz bir az sonundan sonra, niyə mən keçid elədim? Səbəbi var. Asifə xəbər vermədən, Asifə bağlı xəbər vermədən öncə istəyirəm ki, bizim axtarışda, axtarışları olan insanlara müraciət edeyim, deyim ki, Litvada axtarışlar olanlar indidən bizə zəng edin. Çünki birinci gün sizləri həmən ölkənin axtarış proqramının layihə rəhbəri görüşəcək, sizə yardım etməyə çalışacaqdır. Onun üçün də indidən müraciətləri edin. Hətta deməli, Pribaltika ölkələrində ümumiyyətlə axtarışı olan şəxslər bizə müraciət edə bilərlər, qaynar xətti görürsünüz. Düzdür, əslində bizlər sizə zəng edəcəyik, amma zəngi gözləməyin də. Özünüz indidən qeydiyyatdan keçin. Yəqin ki, sizə deyəcəklər ki, birinci gün saat neçədə sən axtarramda olacaqsınız. Bu məlumatı sizə çatdırmağa özümə borc bildim, çünki orada da axtarışlarınız bizimlə birlikdə
Axtarışları biz aparırıq, amma daha da sürətləndirəcəyik. İki, deməli, ölkənin axtarış proqramları bir araya gələcəkdirlər. Onun üçün indidən Pribaltik ölkələrində axtarışı olan şəxslər qaynar xəttimizə müraciət edin ki, sizə vaxtı deyək ki, görüşünüz nə vaxt olacaq. Və digər bacıların haradadır? Aynı Aydın xanım. Bacım xəstədir. Gələ bilmədi. Hə, gələ bilmədi. Niyə siz bacılar mənə müraciət etməmişdiniz? Qardaşının biri rəhmətə gedib, eləmi? Yox, mən oğlum rəhmətə gedib, şəhid olub. Allah rəhmət eləsin. Qardaşınızın hansı ki bizə müraciət edən qardaşınız ki vardı? Bilmirəm. Müraciət edən bilmirəm da. Bilmirəm. Sən axtarıram neçə ildir fəaliyyət göstərir, Naidə xanım? Çoxdan. Çoxdan. Baxırsınız da daim. Əlbəttə baxırsınız. Burada bacılar, qardaşlar bir-bir axtaranda, qucaqlayanda, ağlayanda bir çoxları da deyir ki, onlar niyə ağlayır? Mənim qardaşımı desələr ki, gəlir, mən özümü öldürərəm, Nə danışırsınız? Bir dəfə mən belə bir yazı oxumuşdum, saxta göz yaşları. Mümkündürmü o? Mümkündürmü axtarış aparar, oğlun axtarır? Mümkündürmü? Bacısını axtarır, qardaşın axtarır. Ürək yanmasa gözdən yaş gəlirmi? Düzdür, indi artıq mən eşitmişəm ki, apteklərdə saxta göz yaş satırlar. Həqiqətən, o var imiş. Ona timsahın da göz yaşı deyirlər bədii obrazda. Yəqin bilməmiş olmaz. Timsahın göz yaşı. Amma o göz yaşları ki var idi, burada tökülən, sizi heç narahat etmədi mi? Nə olar ki, xəstə olanda bir... Doğru dediniz, yox. Bilməmiş idi, axtarmaq. Yəni, demədim, mən də bir bacıyam. Həm, mən də, da. Bacılar yox. Qardaşlar, bu dəfə fərqli bir deməli müraciət olmuşdu. Bacı yox, qardaş müraciət edir. Adətən bizim axtarışlarda çox müraciət edən bacılar idi axı. Və süjetimizi izləyəkmi? Gəlin bura. Gəlin bura. Necəsiniz? Deyir, yaxşı qalça toxuyursan. Haradan öyrənmirsən bunu? Öyrəniblər. Kim? Nova. Qızlar. Mənə də bir qalça toxuyub verərdin də. Mənə də qalça toxumağa söz verirsən. İnşallah Azərbaycana gələndə o qalçanı mənim üçün toxuyarsan. Gəlmişsən bura? 1988-ci ildə Nijni Novqorod'a gəldim. Orada yaşayırdım. Nijni Novqorod'a gəldim 1988-ci ildə. Və sonra necə oldu ki, yəni orada gəldin, nə işlərlə məşğul oldun, nə iş görürdün? Orada işlədim, orada aptamir zavadla. Yaxşı, ailənlə, atan, anan, bacıların, qardaşların, əlaqələrin var idi mi onlarla? 2006-da İncində var idi. 2006-cı ilə qədər var idi? Var idi. Bəs sonra nə baş verdi ki, əlaqələrin kəsildi? Bilmirəm mən. Yaxşı, bəs sonra necə oldu ki, bu sığınacağa gətirdilər sizi? Bir gün mağazaya getdim. Evə bəzi şeylər almalıydım. Mağazaya çatanda başım gicəlləndi və yıxıldım. Danışa bilmirdim. Hətta bir kəlməni belə deyə bilmirdim. Özümdə deyildim. Ətrafdakı insanlar elə anlayırdılar ki, mən içkiliyəm. Təsəvvür edirsiniz, mən yerlərdə qıvrılıram və heç kim mənə yardım etmədi.
Hamı elə bilirdi ki, mən sərxoşam. Bir az özümə gəldim, zorla dükkanın içərisinə daxil oldum. Yardım edilməsini istədim. Amma onlar da elə düşündülər ki, mən nəsə istifadə etmişəm. İçkiliyə və yaxud da sərxoşam. Sonradan dükkanın mühafizəçisi təcili tibbi yardım çağırdı və mənə kömək etdi. Eləcə xəstəxanaya gedəndə bildim ki, insult olmuşam. Ailem var idi mi Nijin Olgurov? Yok. Yani sen 88. ilden subaysan. Yaşamırlar elbirlər. 3 nəfərlən qeyri-rəsmi nikahda yaşadın. Uşaqların var idi mi? Bilmirəm. Necə yəni bilmirsən? Mən orada olmuşam, burada olmuşam. Yani uşağının olub olmadığından xəbərin yoxdur. Hmm. İndi səni yaxınların axtarır Əli. Baş gələcək gecəm. Nə vaxt gələcək? Bir ayda. Bir aya gedəcəksən. İstəyirəm ki, bacım qardaşım bilsin ki, mənim gücüm olmayıb onları axtarmağa. Xəstə olmuşam. Bilirsiniz anamı necə xatırlayıram? Onun yeməklərini. Bizə təpitmə hazırlayırdı. İçərisinə də yağ şor qoyardı. Elə istəyərdim ki, anam ondan yenə hazırlasın. Çox darıxmışam onlar üçün. Neyniyim? Bu da mənim taleyimdir. Yeməyi soruşdum, dəbirtmə dedin. Təpirtmə. Qardaşım dedim, onu çox sevirdim. Çox sevirdi, eləm o yeməyi. O qədər, Xoşqədəm xan deyir. Ana, o nə anasının ölümünü dedik ona, nə atasının ölümünü dedik. Amma böyük həsrətlə anasını atasına qovuşacağı günü gözləyir. Qardaşınız illərdir ki, o vəziyyətdə. Qadınlar da ona atıbdı. 3 qadınla birlikdə olub, amma insult keçirəndən sonra heç bir qadın ona sahib çıxmayıbdı. Sığınacaqlarda orada burada qalıb. Ən nəhayət Rusiyada rusların yaşadığı bir sığınacağa onu sənədsiz olaraq gizli şəkildə saxlayırlar. Baxın görün, necə mərhəmətli insanlar var. Yəni, mərhəmət hissi millətlərə məxsus deyil, qəlbə məxsusdur. Hər bir millətdə qəlbində mərhəmət hissi ola bilər və bu günləri özə orada adını Asif yox, Əli kimi tanınır. Əli kimi tanınır o. Bir çox çətinlik çəkdi onunla bağlı məlumatları əldə edərkən də. Amma sonradan məlum oldu ki, belə. Yəni,
Səhər qurban olmayı xoş gedəm xanım, istəyirəm, xoşlayıdırım. Axtarmamağınıza peşmansınız mı? Qardaşınız axtardı, amma yenə də olsun, nə deyim, kömək edərik sizə. Əlaqə nömrələrini verəcəyik, danışasınız. Ağır vəziyyətdədir, ağır vəziyyətdədir, ona kömək edərsiniz. Sevdiklərinizi qoruyun. Sevdiklərinizi axtarın, qədir qiymət bilin, dəyər bilin, qəlbinə dəyməyin. Sevdiklərinizin əlindən elə sıx-sıx tutun ki, bir gün itirərkən göz yaşı tökməyəsiniz. Gələn həftə görüşmək ümidi ilə Allah əmanət olun.